Bütün şəhid ailələri evlə təmin olunacaq. Şuşada səfərdə olan Prezident İlham Əliyev bildirib ki, həmin ailələr dövlət tərəfindən qayğı ilə əhatə olunub. Bu müharibə bizim tariximizdə əbədi yaşayacaq. Bu müharibəni biz şəhidlərimizin canı, qanı bahasına, hərbçilərimizin şücaəti hesabına qazanmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların yaxınlarına səbir versin. Bütün şəhidlər dövlət tərəfindən qayğı ilə əhatə olunub. Bütün şəhid ailələrinə dövlət tərəfindən mənzillər, evlər veriləcəkdir. Artıq bu ildən başlayaraq göstəriş verildi. Şəhid ailələri üçün müavinət 300 manatdan 500 manata qaldırıldı və daima o ailələr diqqət mərkəzində olacaqdır. Birinci Qarabağ müharibəsində şəhid olmuş 9000 şəhidin ailəsinə dövlət artıq mənzillər, evlər vermişdir. Yaralı hərbçilərimiz dövlət tərəfindən qayğı ilə əhatə olunub. Əlil olmuş hərbçilərin reabilitasiyası, onları müasir protezlərlə təmin edilməsi məsələsi öz həllini tapacaq. Və müharibədə qəhrəmanlıq göstərmiş minlərlə hərbçi mənim tərəfimdən yüksək orden və medallarla təltif edilib. Vətən müharibəsi ordeni Azərbaycanın ən ali hərbi ordenidir. Zəfər ordeni, Qarabağ ordeni, bütün bu ordenlərin adlarını mən özüm təklif eləmişəm.